Bayram və istirahət günlərində əhalinin məişət qayğılarını yüksək səviyyədə ödəmək üçün müvafiq qurumlar da gücləndirilmiş iş rejimində çalışıb. Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən bayram günlərində enerji istehlakçılarının və bayram tədbirlərinin keçirildiyi yerlərin fasiləsiz enerji təchizatının təmin olunması yüksək səviyyədə həyata keçirilib. Turizm obyektlərində və əhalinin xidmətində olan digər sosial obyektlərdə 24 saat dayanıqlı enerji təchizatı təmin edilib. İstirahət günlərində heç bir açılma və qəza halı baş verməyib. Mərkəz aparatda növbəçilik sistemi davamlı tətbiq olunub və bugün də davam edir. İstər başı şəhəri, ətraf kənd qəsəbələri, o cümlədən bütün regionlarda, qəsəbələrdə, hətta dağ kəndlərində belə 24 saat dayanıqlı fasiləsiz elektrik enerjisi təmin olundu. Xüsusilə bayram keçirilən, şənliklər keçirilən yerlərin, yəni bayram şənliklər keçirilən yerlərin elektrik enerjisində əvvəlcədən Azərişıq tərəfindən çox yüksək səviyyədə təşkilatlıq nöqtə nəzərdən hazırlıq olmuşdu. İstər yay sezonu, istər qış mövsümündə, xüsusilə qış turizmində turistlərin baş çəkdiyi rayonlarda Qusar rayonu, Quba rayonu, Qax rayonu, Şəki rayonu, İsmayıllı, Şamaxı bütün rayonlarda turistlərin gəzib dolaşdığı yerlərdə yüksək səviyyəli elektrik enerji təchizatı təmin olundu. Bu gündə bütün ölkə boyu hər yerdə normal enerji təchizatı var.